Təhsil Nazirliyi və STİM Azərbaycan layihəsinin təşkilatçılığı ilə keçirilən STİM Azərbaycan Festivalı 2021-in qaliblərinin mükafatlandırılması mərasimi baş tutub. Mərasimdə Təhsil Naziri Emin Əmrullayev və digər rəsmi qonaqlar iştirak ediblər. Festivalda iştirak edən komandalar müxtəlif kateqoriyalar üzrə yarışıblar. Festivala regionlardan 91 komandadan 374 iştirakçı, paytaxt üzrə 198 komandadan 518 iştirakçı olmaqla, ümumilikdə 289 komandadan 892 iştirakçı qatılıb. Mən İbrahim Bakıxanım, 189-90 sayılı tam orta məktəbin 10-cu sinif şagirdiyəm. 3-cü yerə layiq görüldü. Smart Mobile Qarabağ layihəsinə, Qarabağın smart xəritəsi ilə qatılmışdıq. Layihəmiz coğrafiya tətbiq idi. İki məqsədimiz var idi. Birinci məqsədimiz təhsil məqsədi, ikinci məqsədimiz turistik məqsədi idi. Regionun üstündə olan buton vasitəsilə o region haqqında məlumat alırdıq. Səs ucaldıcıdan məlumat xaric olurdu və istənilən insan o rayon haqqında məlumat ala bilirdi. Mənim adım Qasımzadə Mikayıldır və mən Akademik Zərif Əliyev adına liseyin 10R1 şagirdiyəm. Deməli, birinci yerə nail oldum və bizim layihə short movie ilə bağlıdır. Bizim məqsədimiz bütün adamlara kitabların əhəmiyyətini göstərmək və hamıya çatdırmaq ki, kitablar həmişə bizim keçmişimiz, indiyimiz və gələcəyimiz olub. Mən Əzov Barış, Masallı rayonundan gəlmişəm. Bambaşı kəndindənəm, ikinci yeri tutmuşum. Bəzi heyvanların ayağı olmayır, gəsə bilmir, ona görə biz onlar üçün protez düzəltmişik. STİM layihəsi 6-11-ci sinif şagirdlərini əhatə edir. Layihənin məqsədi təhsil alanlarda tənqidi, yaradıcı düşüncə, əməkdaşlıq etmə və s. kimi 21-ci əsr bacarıqları formalaşdırmaq, yaradıcı proses vasitəsilə öyrənmə imkanı yaratmaq, fənləri ayrılıqda öyrətmək deyil, onları real dünyadakı tətbiqlərə əsaslanan vahid öyrənmə modelində birləşdirmək, müxtəlif proqramlaşdırma dillərini tətbiq etməklə müasir informasiya kommunikasiya texnologiyaları avadanlıqlarından istifadə edə bilmə qabiliyyətlərini yüksəltməkdir.